Bakının Yasamal rayonu ərazisində, 20 Yanvar metro stansiyası ətrafı, eləcə də Şamaxın kədlənan ərazidə daha çox problemlər müşahidə edilir. Bu ərazidə dayanma-durma və parklanma qaydaları ilə bağlı vəziyyət azı naqlıdır. Sürücülər xüsusən də taksi sürücüləri avtomobillərini harda gəldə saxlayır, müştəri səsləyir, piyadalar yolu xaosik şəkildə keçir, hətta bəziləri piyada keçidini görsə də yolun uzaq olduğunu bəhanə gətirərək yeraltı keçiddən deyil, yolun üstü ilə hərəkəti üstün tutduqlarını etiraf edirlər. 20 Yanvar və Şamaxın kədlənan ərazidə parklanma qaydalarını pozan sürücülər yer tapa bilmədiklərini əsas gətirirlər. Ərazidə keçirilən reyst zamanı yol polisindən qaça bilən, polis əməkdaşlarına tabe olmayan sürücülər daşıralanıb. Onlar barəsində qanunuyğun formada tədbirlər görülüb. Başşəhər Başpolis İdarəsi rəisinin təsdiq etdiyi tədbirlər planına uyğun olaraq təbliğat xarakterli tədbirlər bundan sonra da davam etdiriləcək.